Rusya ile Ukrayna arasında şiddetlenen savaşın dünya ölçülerine hansı formada təsir göstereceği xüsusi maraq dairəsindədir. Təhlillər göstərir ki, xarici siyasətinin müstəqil şəkildə yürüdən ölkələr bundan elə də ciddi təsirlənməyəcək. Amma Ermənistanın timsalında asılı vasal dövlətlərlə bağlı durum fərqli olacaq. Elə ermənilər özləri də baş verənlərdən ciddi təşviş etsin. Belə ki, erməni siyasətçi Ara Papyan bildirib ki, nəticələr ölkəsi üçün dağıdıcı ola bilər. Stat, Ermənistanın Ukraynanın qələbəsi lazım. Rusiya Ukraynada öz məqsədinə nail ola bilməsə, Ermənistan ən azı nominal olaraq müstəqil qalmağa ümid edə bilər. Ukraynanın Ruslar tərəfindən işğalı və İttifaq dövlətinin tərkib hissəsi kimi Rusiya birləşdirilməsi halında isə Ermənistan bir neçə ay ərzində eyni, hətta daha da ölümcül aqibətlə üzləşə bilər. Ukraynada indi Fransanın, Hollandiyanın deyil, Belarus, Qazaxıstan, Moldova, Gürcüstan və Ermənistanın taleyi həll olunmuş statın sonu. Ermənistanın keçmiş müdafiə nazirinin müavini Artak Sakaryan isə Facebook səhifəsində yazıb ki, hazırda Ermənistan da geosiyasi böhranla üz-üzədir. Onun sözlərinə görə Ermənistan hakimiyyəti hansı bölgədən çıxış edəcəyini bilmir. Stat. Hadisələrin inkişafı ilə bağlı hələlik rəsmi İrəvan fikir bildirmir. Bu qeyri-müəyyənliyin uzanması isə ən azı strateji müttəfiqimiz üçün suallar yaradacaq. Rusiya faktoru olmasaydı, Türkiyə, Azərbaycan tandemi artıq Zəngəzura daxil olardı. Bundan əlavə, ölkəmiz üçün dağıdıcı olan 44 günlük qanlı müharibədə rəsmi Kiyev, Azərbaycanın hərbi fəaliyyətini həmişə açıq şəkildə dəstəkləyib və alqışlayıb. Çoxlu səbəblər sadalamaq olar, amma erməni hakimiyyətinin susqunluğu Rusiyada heç də xoş qarşılanmayacaq və biz onun nəticələrini görəcəyik statın sonu. Erməni politoloq Tigran Qriqoryan isə qeyd edib ki, bu qarşı durmanın bir hissəsi olmamaq Ermənistan üçün vacibdir. Lakin mən əmin deyiləm ki, bu gün Ermənistan hakimiyyəti Kremlə qarşı getmək iqtidarındadır. Rusiya Ukraynaya qalib gəlməyi bacarsa, Ermənistanın neytrallığının saxlanılması sıfırlanacaq. Erməni hərbi ekspert Karen Ohanisyan isə məsələyə başqa prizmadan baxır. Stat, Rusiya-Ukrayna münaqişəsi uzun müddət davam edərsə, Azərbaycan dərhal Ermənistana qarşı, xüsusən də Zəngəzur istiqamətində geniş miqyaslı hərbi əməliyyatlara başlayacaq. Üstəlik, Ermənistanı Zəngəzur dəhlizi adlandırılan layihənin reallığa çevirməyə məcbur etmək üçün bu yaxın gələcəkdə baş verəcək statın sonu. Qeyd edək ki, erməni siyasi camiəsində hələ də o qorxu var ki, Azərbaycan ordusu Zəngəzur istiqamətində hərbi əməliyyatlara başlayacaq. Bunu da onunla əsaslandırırlar ki, Azərbaycan Prezidenti İlham Əliyevin çıxışlarının birində, əgər Ermənistan Zəngəzur dəhlizinə icazə verməsə, biz bunu zorla həyata keçirəcəyik deyib. Lakin dövlət başçısı dəfələrlə bəyan edib ki, Azərbaycanlıların qədim Azərbaycan torpaqları olan Zəngəzurda yaşaması dinc şəkildə baş verəcək. Bu arada maraqlı bir məqamı da qeyd edək ki, Rusiya telekanalının efirində Rusiya-Ukrayna müharibəsini şərh edən aparıcı gülməli müqayisəsi ilə gündəmə gəlib. Efirdə canlı yayım zamanı aparıcı Ukraynadakı hadisələri şərh edərkən, müharibənin nə ilə nəticələnə biləcəyi, Zelenskin taleyi barədə təxminləri ilə ermənilərin yaralı yerinə tutulur. O, Zelenskinin danışıqlara gedərsə hakimiyyətdə qala biləcəyini və marionetə çevriləcəyini deyib və Paşinyanı da misal gətirib. Zelenski danışıqlara gedərsə, şərtlərlə razılaşarsa, hakimiyyətdə də qala bilər. Marionet kimi. Paşinyan Ermənistanda olduğu kimi statın sonu. Aparıcının bu müqayisəsi erməniləri qəzəbləndirməklə yanaşı, şərtçilərin isə gülüşünə səbəb olur.